Salam, hörmətli tamaşaçılar. Axşamınız xeyir olsun. Azad Azərbaycan televiziyasında günün əsas xəbər buraxılışına təqdim edirik. Sabah saat 11-dən günorta saat 2-yədək paytaxtın bəzi küçə və prospektləri bağlı olacaq. COP29 ərəfəsində nəqliyyat hərəkətinin səmərəli təşkili məqsədi ilə həmin yollarda nəqliyyatın idarə edilməsi üzrə monitorinqlər aparılacaq. Bu səbəbdən Heydər Əliyev prospekti, Zağulba yolu, Nərimanov, Xətai, Tiblisi, İnşaatçılar və Neftçilər prospektləri, eləcə də Teymur, Elçin, Niyazi, Yusif Səfərov, Mehdi Hüseyin, Dəniz Kənarı, Zərif Əliyeva, Üzeyr Hacıbəyli, Kövkəb Səfərəliyeva, Bakıxanov küçələri, həmçinin qismən İstiqlaliyyət küçəsi 3 saatlıq bağlanacaq. Sözü gedən müddətdə qeyd edilən yollarda nəqliyyatın hərəkətinə tətbiq ediləcək məhdudiyyətlər nəzərə alınaraq sürücülərdən alternativ yollardan və ictimai nəqliyyat vasitələrindən istifadə edilməsi xahiş olunur. Monitoring prosesi zamanı COP29 konfransı çərçivəsində planlaşdırılan marşrutlar və nəqliyyat hərəkəti planları test ediləcək. Paytaxtda bəzi yollar noyabrın 4-dən 10-una dək bağlı olacaq. Bu məqsədlə 30-dan çox müntəzəm marşrutun hərəkət istiqaməti dəyişdirilir. Söhbət hansı ərazilərdən gedir? İctimai nəqliyyatdan istifadə edənlər diqqətiniz süjetdə olsun. COP29 tədbirinin həyata keçirilməsi ilə bağlı noyabr ayının 4-dən 10-una qədər Koroğlu Nəqliyyat Mübadilə Mərkəzi, Bakı Olimpiya Stadionu və ətraf ərazilər üzrə nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Koroğlu Nəqliyyat Mübadilə Mərkəzinə daxil olan 31 sayda müntəzəm marşrutun son və aralıq dayanacaq məntəqələri dəyişdiriləcək. Həmçinin Y1 nömrəli marşrutun fəaliyyəti müvəqqəti olaraq dayandırılacaq. Bir nömrəli marşrut 28 may metro stansiyası istiqamətində Koroğlu Nəqliyyat Mübadilə Mərkəzinə daxil olmadan Heydər Əliyev prospekti kənar hərəkət hissəsində mövcud dayanacaqda Koroğlu metro stansiyası Atletlər kəndi tərəfdə dayanmaqla. 24 nömrəli marşrut Nəriman Nərimanov metro stansiyası istiqamətində Ziya Bünyadov prospektində hərəkətinə davam etdirəcək. Qaraçuxur qəsəbəsi istiqamətində isə Koroğlu hava piramida tərəfdən dayanacağa daxil olmaqla fəaliyyət göstərəcək. 93 nömrəli marşrut hava daxil olmadan hərəkətinə davam etdirəcək. 163, 60 və 13 nömrəli marşrutların son dayanacaq məntəqəsi Koroğlu Hub-un piramida tərəfi təyin edilib. 184 nömrəli marşrut Ulduz metro stansiyası və Suraxanı qəsəbəsi istiqamətində Koroğlu metro stansiyasında yerləşən dayanacağa daxil olmadan fəaliyyət göstərəcək. 197 və 198 nömrəli marşrutların son dayanacaq məntəqəsi Zabrat dairəsi olacaq. Həmçinin 7B, 38, 71, 107, 118A, 118B, 131, 139, 173A, 173B, 189, 204, 216, 217 və M8 marşrutunun son dayanacaq məntəqəsi Ulduz metro stansiyası, 15, 148 və 162 nömrəli marşrutların son dayanacaq məntəqəsi Qara Qarayev metro stansiyası təyin edilib. Bununla yanaşı 166 və 38 nömrəli marşrutlar Atletlər kəndi tərəfdən, 62, 70, 184 və 214 nömrəli marşrutlar isə Atletlər kəndi və Piramida tərəfdən Koroğlu Nəqliyyat Mübadilə Mərkəzinə daxil olmadan fəaliyyət göstərəcək. Marşrutların son dayanacaqları müəyyənləşmiş digər ərazilər üzrə təyin olunacaq. Sərnişinlərdən müvəqqəti dəyişiklikləri anlayışla qarşılamaqları və təyin edilmiş hərəkət sxemlərinə uyğun olaraq ictimai nəqliyyat xidmətlərindən istifadə etmələri xahiş olunur. Havalimanı ekspres marşrut xəttinin hərəkət sxemində isə dəyişiklik nəzərdə tutulmayıb. Məhəmməd Hacızadə, Elvin Muradov, ATV Xəbər. Azərbaycanın ev sahibliyi edəcəyi mötəbər COP29 tədbirinə sayılı günlər qalıb. Tədbir zamanı ölkəmizə gələn çox sayılı qonaqlar həm də turizmin inkişafına təkan verəcəklər. Bu ərəfə yerli turistlər üçün də üstünlük vəd edir. Ekspertlər də deyir ki, tədbir həm də daxili turizmin inkişafına töhfə verəcək. Necə? Ətraflı sujetdə. Nazirlər Kabinetinin müvafiq qərarı ilə COP29 ilə əlaqədar dövlət qurumlarında iş rejimi dəyişəcək. Dövlət işçilərinin 70% məsafədən işləyəcək. Təhsil müəssisələrində tədrisin təşkilində də müəyyən dəyişiklik olacaq. Ali təhsil müəssisələrində dərslər məsafədən təşkil olunacaq. Orta məktəblərdə isə payız tətilinin müddəti uzadılıb. Ekspertlər hesab edir ki, bütün bu məqamları nəzərə alsaq, COP29 bölgələrdə istirahət üçün yaxşı fürsətdir. Regionlara gedib həm şəhərin sıxlığından uzaqlaşa, həm də yaxşı dincələ bilərsiniz. Bu, həm də tədbir zamanı daxili turizmin inkişafı üçün yeni imkan kimi qiymətləndirilir. Bu nəticə itibarilə rayonlara həmin müddətdə gedən vətəndaşlarımızın sayının artmasına,
və rayonlarda turizm obyektlərindən daha çox vətəndaşlarımızın istifadə etməsinə gətirib çıxara bilər. Ona görə bizim də tövsiyəmiz ona rivayətdir ki, həmin müddətdə bölgələrdən turizm obyektləri tərəfindən daha uyğun qiymətin təklif olunması, həyata keçirilsin, keyfiyyətin gözlənilməsi, artırılması çox vacibdir. Əsas məqsəd də onun ibarətdir ki, məhz vəsaitin ölkədə qalması reallaşsın. Ekspertlər əlavə edir ki, vətəndaşların bölgələri üst tutması həm də COP29 günlərində paytaxtda şəxsi avtomobillərdən az istifadəyə yönəlik bir addım olacaq. Bu həm də şəhərdə sıxlığın qarşısının alınması üçün müsbət məqamdır. Təbii ki, COP29 vaxtı kiminsə harasa getməsi könüllüdür. Ülkər Əliyeva, Jalə Məmmədov, ATV Xəbər. Kirayə mənzil bazarında qiymətlər yenidən artmağa başlayıb. Buna bu dəfə səbəb ölkəmizdə keçiriləcək COP29 kimi beynəlxalq tədbirdir. Əmlakçılar deyir ki, ev sahibləri şəhərə minlərlə qonağın gələcəyindən istifadə edərək günlük kirayəyə verilən evlərin qiymətini yüksəldiblər. Bəs şişirdilmiş qiymətlərə ən çox hansı ərazilərdə rast gəlinir? Sujet izləyək. Neçədə eviniz? Günü 300 manatlı içəri şəhərdədir. Elanda yazmışam adamsa. Hər cür şəraiti var. 24 saat işıq, qaz, suyun şəhərin mərkəzidir ora. Remontludur, təmiz yerdir. Özümüz ailəncə orada yaşayırıq. Neçə otaq verirsiniz? Yəni, şəraiti var. 3 otaqlıdır. Kooperativdə ancaq 10 günlük, yəni 11-dən 23-dən verəm, yəni 2-3 günlük yox. Minimum deyim sizə 200-250-dən yəni yuxarı. Villa ola bilər 450-500. Bir günü də düzdür? Bir günü, bəli. O qiyməti ən çox elə Badamdar ərazisində olur. Bina evlərində ola bilər Nərmanov, Gəncəli, 28, Sahil, bu ərazilərdə. Paytaxtda günlük kirayə mənzil bazarında kəskin artım müşahidə olunur. Təxminən ay yarım bundan öncə günü 150 manat olan mənzillər indi yerləşmə yerindən və şəraitindən asılı olaraq 300 manata və daha baha təklif olunur. Qobdan əlaqədar olaraq bazarda gündəlik, günlük evlərin qiymətində artım var və hətta çox böyük qiymətlərə evlər təklif olunur. Öz evlərini kirayə verməyən insanlar da öz evlərini bir günlük 800 manata təklif edirlər. Həyət evlərinin bir günü 1500 manata təklif olunur. Həm şəraitinə görə, həm də tələbata görə. Yəni, hal-hazır ki, vəziyyətdə kirayə bazarı aktivdir. Eşidiblər ki, həddindən artıq qonaqlar gələcək, ona görə də qiymətləri qaldırırlar. Əmlak məsələləri üzrə ekspert Elnur Fərzəliyev deyir ki, hazırki artımlar süni şəkildə baş verir. Çox güman ki, COP29-dan sonra evlərin qiymətində enmə müşahidə olunacaq. Bəzi mənzil sahibləri və yaxud bəzi vasitəsilə bundan istifadə edərək, mənzillərin gündəlik kirayə qiymətlərində kəskin artım var ediblər. Bu da təbii ki, əhalinin həmsinin gələn qonaqların büdcəsi ilə üst-üstə düşmür. Demək olar ki, bəzi mənzillərin gündəlik kirayə qiymətlərində 2 və 3 dəfəyə qədər artımlar müşahidə olunur. Artıq daha çox Bakının Səbail, Yasamal və Nərmanov rayonlarındadır ki, daha çox gündəlik mənzillərdə, yeni tikili binalarda, tam şəraitli və otaq sayı çox olan mənzillərdə hiss olunur. COP29 ilə əlaqədar bağ evlərinin də qiyməti kəskin artıb. Dəniz sahili ərazilərdə bağ evlərinin əvvəlki qiyməti günlük olaraq 250-300 manata təklif olunurdusa, hazırda bu rəqəm 1000-1200 və daha artıq qiymətə təklif olunur. Onların qiyməti də yerləşməsindən və otaq sayından asılıdır. Turanə Tağızadə, Azər Nağıyev, ATV Xəbər. Oktyabr ayı ərzində COP29 ilə bağlı 11 saxta informasiya resursu aşkarlanıb. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti bununla bağlı xəbər verir. Məlumata görə, kiberdələduzlar qeydiyyat, eləcə də tədbir çərçivəsində müxtəlif iş yerlərinin açılması ehtimalından sui istifadə edərək məşğulluq platformalarında saxta məlumatlar yerləşdirir. Xidmət üzərinə düşən öhdəlikləri uğurla həyata keçirmək və belə mötəbər tədbirin yüksək səviyyədə başa çatması üçün bütün lazımi tədbirləri görəcək. Gəncə şəhərinin Totanlı küçəsində olan fərdi evlərin birində qətl hadisəsi baş verib. Daşkəsən rayon sakini 44 yaşlı Şəmistan Süleymanovun kəsici deşici alətlə qətlə yetirilməsi ilə bağlı polisə məlumat daxil olub. Əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən 53 Nəsimi Mustafayev saxlanılıb. Faktla bağlı prokurorluqda araşdırma aparılır. Şabran rayonunun Padar kəndində bıçaq az yaşlının ölümünə səbəb olub. 4 yaşlı qız bıçaqla meyvə doğramaq istəyib. O, mətbəx otağına keçən zaman ayağı qapının çərçivəsini ilişib. Yıxılarkən əlindəki bıçaq onun sağ boyu nahiyəsini deşib, nəticədə az yaşlı həyatını itirib. Faktla bağlı araşdırma aparılır.
Narkotik vasitələrin satışı və dövriyəsi ilə məşğul olan mütəşəkkil dəstə üzvləri Ceyhun Abbasquliyev və tanışı Rəxşan Məmmədov saxlanılıb. Onlardan 31 kilogram tərkibi psixotrop maddələrlə zənginləşdirilən marixuana götürülüb. Saxlanılan şəxslər narkotik vasitələri şəxsiyyəti istintaqla araşdırılan İran vətəndaşı vasitəsilə Cəlilabad rayonunda Vəcədə müəyyənləşdirilmiş gizli yerdən götürərək ayrı-ayrı ünvanlara çatdırmağı planlaşdırıb. Mütəşəkkil dəstənin digər üzvlərinin müəyyən olunması istiqamətində əməliyyat tədbirləri davam etdirilir. Kürdəmirdə əvvəllər məhkum olunmuş Röyal Məmmədiyarov saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə həmin şəxs bir müddət əvvəl daxil olduğu mağazalarda quraşdırılan ödəmə terminallarına sındıraraq ümumilikdə 3000 manatdan çox nağd pul, 2000 manat dəyərində isə spirtli içki və tütün məmulatları uğurlayıb. Məhkəmənin qərarı ilə onun barəsində həbs qəti imkan tədbiri seçilib, araşdırmalarsa davam etdirilir. Qaxda gecə-gündüz küçələrdə bəzən tək-tək, bəzən dəstə ilə gəzən sahibsiz itlər insan həyatı üçün əsl təhlükəyə çevrilib. Sakinlər deyir, itlərin əlindən yolumuzu da düz gedə bilmirik. Uşaq böyük bilməyən itlər sürü halda hər kəsə hücum edirlər. Qaxda bir neçə gün öncə bir məktəbli qız itlərin hücumuna məruz qalaraq ağır xəsarətlər alıb. Sakinlər deyir ki, səhər saatlarında uşaqların məktəbə getdiyi vaxt təhlükəli vəziyyət yaşanır. 5-10, bəzən 15 itdən ibarət sürü nəinki uşaqları, böyükləri belə vahiməyə salır. Hansı küçəyə, hansı prospektə yesən, orada sahibsiz itlər həddindən artıqdır. Əgər bir uşaq məktəbə gedəndə, yolla hərəkət edəndə biri cumdursa, hamısı cumur uşağın üstünə. Neçə dəfə şəxsən biz o uşaqları o itlərdən xilas eləmişik. Cumurla cəmaatın üstünə, ona görə də təhlükəlidir. Bir yerə yığışsa, lap yaxşı olar. Sakinlərin qəniminə çevrilən bu itlərə qarşı hansı tədbirlər görülür sualına, Qax rayon Heyvan Sağlamlığı Baytarlıq Xidmətləri İdarəsi illik plana əsaslanıb cavab verdi. Respublika Heyvan Sağlamlığı Baytarlıq Xidməti İdarəsi tərəfindən rayonumuza ayrılmış quduzluğa qarşı Rabatrop Oral peyvəndləmə həblərini rayonumuz ərazisində olan sahibsiz itlərə il ərzində müəyyən vaxtlardan tətbiq edirik. Qeyd edildi ki, hazırda rayon ərazisində sahibsiz itlərə qarşı başqa tədbirlərin görülməsi və ya məntəqələrin yaradılması nəzərdə tutulmur. Hacı Ömər İsayev, Səadət Ayazqızı, İlkin Mirzəyev, İsmail Əmirli, ATV Xəbər, Qax. Sıradakı sujetdə Şəmkirin Nərimanlı kəndinin sakinlərinin problemlərindən danışacağıq. Kənddə nə getməyə düz əməlli yol var, nə də isinməyə, məişətdə işlətməyə mavi yanacaq. Hər iki problem sarıdan illərdir əziyyət çəkən sakinlər aidiyyatı qurumlara vaxtaşırı müraciət ediblər, lakin bir faydası olmayıb. Dağlıq ərazidə yerləşən və qışı sərt keçən Nərimanlı kəndinin sakinlərinin problemləri nə vaxt həllini tapacaq, sujetdən biləcəyik. Şəmkirin Nərimanlı kəndində mavi yanacaq heç vaxt olmayıb. Bu vəziyyət isə dağlıq ərazidə yerləşən kənddə həyatı daha da çətinləşdirir. İsinmək üçün odundan, yemək bişirmək üçün isə qaz balonundan istifadə edirlər. Evləri isitmək üçün, yəni qaz olmadığına görə gedirik kubundan odun alırıq. O da bizi görmür. 2 kub, 3 kub verilir. O da bizi görmür. Da qışın ortasında qutaranda məcbur qalırıq evimizin həyətində olan odunlardan, köhnə yanacaqlardan istifadə eləyək. Yenə də o da yenə çatmır bizə. Qaz balonu da 32 manat verir, doldurur 35 manat. Bir ay görür. Hamam burada qalamaq odunlandı, pestdir odunlandı, yeməyin odunlandı. Sakinlər deyir ki, mavi yanacaq probleminə görə döymədikləri qapı qalmayıb, amma vəziyyət olduğu kimi qalıb. Bu yaxın vaxtlarda söz verdilər ki, qazla bağlı sizi təmin olunacaq. Hələ də nə gələn var, nə də gedən var. Elə söz veriblər, amma bir irəliləyiş yoxdur. Şəmkir rayonunun Nərmanlı kəndinin yol problemi də sakinləri narahat edir. Belə ki, bu kəndə uzun illər əvvəl çəkilən yol indi tamamilə bərbat vəziyyətdədir. Təminsiz olan yolda olan iri çuxurlar isə bu yolu daha da keçilməz edir. Bu da hamıdan nivadır. O da nə təkər dözür, nə motoru dözür, nə diferi dözür, nə bir dözmür. 2-3 aydan bir təkər dəyişsən. Yollar özünüz gəldiniz, gördünüz nə günü. Bərba hələ qarda olur gömgö şüşə kimi.
Onun üstünde ne gediləsidir, nə tormuz verilir. Hər dəqiqəsi təhlükədir. Cəmaat axırı gedir kvartran tutur çıxım gedim buradan aşağıda yatım. Kənd dağılıq gedir. Şəmkirin Nərimanlı kəndinin qeyd olunan problemləri ilə bağlı aidiyyatı qurumlara müraciət etdik. Azərqaz İstehsalat Birliyindən bildirildi ki, adı çəkilən kəndin qazlaşdırılmasına növbəti mərhələlərdə baxılacaq. Avtomobil Yolları Dövlət Agentliyindən isə bildirildi ki, Nərimanlı kəndinin yolu təmiri nəzərdə tutulan yolların siyasına daxil edilib. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində bu yolda yenidən qurulacaq. Amma o vaxta qədər agentliyin əməkdaşları tərəfindən yaxın günlərdə yola bir daha baxış keçiriləcək. Ehtiyacı yaranan hissələrdə yol boyu cari təmir işləri aparılacaq. Qeyd edək ki, Nərimanlı kəndində 348 sakin yaşayır və hazırda burada 80-dən çox təsərrüfat var. Mədinə Nik Nəcat, Səadət Ayazqızı, Rüfət Bayramov, Səmaya Quliyeva, ATV Xəbər, Şəmkir. 37 gün idi ki, tarixi əzəli torpaqlarımız uğrunda haqq mübarizəmizi davam etdirirdik. Düşməni torpaqlarımızdan qovur, gün keçdikcə zəfərə bir addım daha da yaxınlaşırdıq. 4 il öncə bu tarixdə vətən müharibəmizin 37-ci gününü yaşayırdıq. Həmin gün hansı önəmli hadisələr baş verib, izləyək. 2020-ci il noyabrın 2-si bizi torpaqlarımızın azaldığını aparan vətən müharibəsinin 37-ci günü. Döyüş əməliyyatları cəbhənin əsasən Ağdam, Xocavənd, Qubadlı və Zəngilan istiqamətlərində davam edirdi. Bölmələrimiz Zəngilanda əlverişli yüksəkliyi ələ keçirmək məqsədi ilə hücum edən Ermənistanın hərbi qruplaşmalarını vaxtında aşkarlayaraq geri çəkilməyə məcbur edirdi. Həmin gün cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi ilə yanaşı 4 qrad qurğusu, 10 müxtəlif tipli topu, 3 sursatla dolu yük maşını və 5 digər avtomobil texnikası sıradan çıxarılır. Habelə Tərtərin Çardaqlı kəndi istiqamətində Kub Zenit raket kompleksi məhv edilir. Bununla yanaşı mövqeylərimizə hücum etməyə cəhd göstərən düşmənin Su-25 döyüş təyyarəsi də bölmələrimizin şəxsi heyətinin sayıqlığı nəticəsində vurulur. Ordumuzun qüdrəti qarşısında duruş gətirə bilməyən Ermənistan silahlı qüvvələrinin bölmələri Qazax, Tovuz və Daşkəsən rayonlarında yerləşən hərbi bölmələrimizin mövqelərini atəşə tuturlar. Lakin Ermənistanın müharibə cinayətlərinin cavabını ordumuz yenə də döyüş meydanında verir. Prezident İlham Əliyev özünün X səhifəsində gözlənilən müjdəni xalqa çatdırır. Müzəffər Azərbaycan ordusu Cəbrayıl rayonunun Çaprand, Hacı İsaqlı, Qoşabulaq, Zəngilan rayonunun Dərəgilətax, Böyük İlətax, Qubadlı rayonunun İşıqlı, Muradxanlı, Milanlı kəndlərini işğaldan azad edib. Bir sözlə, müharibənin 37-ci günündə də üstünlüyün Azərbaycan ordusunda olması torpaqlarımızın hər yerində tezliklə bayrağımızın dalğalanacağından xəbər verirdi. Şanlı zəfərə 7 gün qalırdı. İsmail Əmirli, ATV Xəbər. Dünya gündəmi ilə davam edirik. Serbiyanın Novi Sadı şəhərində dəmiryolu vağzalında stansiya binasının tavanının çökməsi nəticəsində həlak olanların sayı 14 nəfərə çatıb, zərər çəkənlərin müalicəsi isə davam edir. Serbiyanın baş naziri Miloš Vučević binanın 1964-cü ildə inşa edildiyini, hadisənin baş vermə səbəblərinin araşdırıldığını və səhlənkarlıq edənlərin cavab verməli olduğunu qeyd edib. Hadisə ilə əlaqədar Serbiyada bugün milli matəm günü elan olunub. Azərbaycan Xarici İşlər Nazirliyi də faciə və ilə əlaqədar Serbiyaya başsağlığı verib. Həlak olan onların ailələrinə və yaxınlarına, dost Serbiya xalqına və hökumətinə dərin hüzünlə başsağlığı veririk. Xəsarət alanların tezliklə sağalmasını diləyirik deyə paylaşımda qeyd edilib. İsrail hərbiçiləri Qəzza zolağında Fələstinin Həmas hərəkatının siyasi bürosunun üzvlərindən biri İzzəddin Qəssabı öldürüb. Məlumata görə o anklavın cənubunda Xan Yunis şəhəri yaxınlığında kəşfiyyat məlumatları əsasında məhv edilib. Qəssab Qəzza zolağında sağ qalan Həmasın yüksək rütbəli siyasi büro üzvlərindən biri olub. Onunla birlikdə köməkçisi, döyüşçüsü Ayman Ayeş də öldürülüb. İsrail ordusu bildirir ki, Qəssab əhəmiyyətli hakimiyyətə malik idi və Həmasın Qəzza zolağındakı digər Fələstin fraksiyaları ilə strateji hərbi əlaqələri saxlanması ilə məşğul olub. İran yaxın şərqdəki müqavimət qüvvələrinə qarşı həyata keçirdikləri hücumlara cavab olaraq İsrail və ABŞ-yə sarsıdıcı zərbə vuracaq. Bu sözləri İranın ali rəhbəri Əli Xameneyi deyib. İran parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komitəsinin üzvü İsmail Kövsəri isə bildirib ki, Ali Milli Təhlükəsizlik Şurası İsrailə hərbi cavab vermək qərarına gəlib, hökumət və yaxud başqa rəsmilərin İran İsrailə cavab verməsin demələri mümkündür. Lakin yekun qərar sözü gedən qurum tərəfindən verilib. Kövsəri deyib ki, İranın İsrailə
İsrailə hücum vaxtı silahlı qüvvələrin səlahiyyətindədir. Hücumun hansı səviyyədə həyata keçirilməsi İran silahlı qüvvələri tərəfindən müəyyən olunacaq. İranlı deputat qeyd edib ki, İranın hərbi cavabı bölgədəki müqavimət qüvvələri ilə birlikdə həyata keçiriləcək. Rusiya ordusu Ukraynanın Donetsk və Xarkov vilayətlərinin yaşayış məntəqələrini nəzarətə götürüb. Rusiya Müdafiə Nazirliyi məlumat verir ki, Rusiya qoşunları Ukraynanın enerji infrastrukturuna və yanacaq bazasına, hərbi aerodrom infrastrukturuna və PUA istehsal olunduğu sexə hücum edib. Nazirlik Ukraynanın son sutka ərzində 2045 nəfər canlı qüvvə itirdiyini açıqlayıb. İspaniyada daşqınlar nəticəsində ölənlərin sayı 211 nəfərə çatıb, onlarla insan hələ də itkin sayılır. Hökumət fəlakət bölgəsinə yerləşdirilən 2500 hərbiçidən əlavə ərazinin axtarışı və təmizlənməsinə kömək etmək üçün daha 5000 hərbiçi göndərir. Qeyd edilir ki, İspaniyada baş verən təbii fəlakət 1967-ci ildə Portuqaliyada 500 nəfərin ölümü ilə nəticələnən daşqınlardan sonra Avropadakı ən böyük fəlakət olub. Və sonda Bakının mərkəzində yeni məkan Alpha Woman VIP Center gözəllik mərkəzinin açılışı olub. Alpha Woman gözəllik anlayışınızı dəyişəcək. Müasir masaj texnikaları və lazer xidmətləri ilə ruhunuzu dincəldəcək, bədəninizi yeniləyəcək. İstirahət və yenilənmə. Hər şey burada sizi gözləyir. Bu məkanda sizə fərqli saç düzümləri, peşəkar makyaj xidmətləri və gəlinlərin bəzədilməsi üçün unikal təkliflər təqdim edirik. Lazer, bədən şəkilləndirmə aparat cihazlarımız var, kosmetoloji xidmətimiz var, manikür, pedikür, vizajı stilist, make-up artist, sonra küpri laminasiya. Demək olar ki, bütün xidmətlər bizim salonumuzda masaj xidmətlərinin hamısı mövcuddur. Gəlinlik günü sizin üçün ən önəmli an olduğuna görə bu günün gözəlliyi üçün biz buradayıq. Yeni ailə həyatı quran qazilərin həyat yoldaşları üçün xüsusi bir təşəbbüsümüz var. Toy avtomobili və gəlinlərin bəzədilməsi. Gözəlliyin sirlərini kəşf edin. Alpha Woman özünüzü sevmək üçün mükəmməl yerdir. Ünvan Nərmanov rayonu Mirbala Əhmədzadə 15A. Belə hörmətli tamaşaçılar, bugünə çatdıracağımız xəbərlər bu qədər. Siz isə dünyada və ölkədə baş verən ən son hadisələri ATV Xəbərdən izləməyə davam edin. Sağ olun, salamat qalın.